Məktəbli dostlarımız müəllimləriylə birlikdə kimya termin botu hazırlayıblar. Bu proqramın özəllikləri hansılardır? Şagirdlər bu botdan necə yararlana bilər? Gəlin bir yerdə öyrənək. Quba şəhər Fizika, Riyaziyyat, İnformatika təmayili liseyin şagirdləri müəllimləri Vəli Əliyevin köməkliyi ilə kimya termin bot proqramı hazırlayıblar. Gəlin əvvəlcə bot proqramının nə olduğu haqqında sizə qısaca məlumat verim. Bot, robot sözünün qısaldılmış formasıdır və verilən tapşırıqları avtomatik yerinə yetirən proqramdır. Kimya termin botu da kimya elminə aid terminləri izah edən xüsusi proqramdır. Kimya termin bot proqramı sayəsində şagirdlər kimya fənninə aid olan terminləri asanlıqla, qısa vaxtda öyrənə bilirlər. Hazırda botun yaddaşında 1000-ə yaxın termin indeksləşdirilib. Öyrənmək istədiyiniz termini botun mesaj bölümünə yazıb göndərirsiniz və proqram bir neçə saniyə ərzində sizə izahlı mətin göndərir. Dərslik və ya məqalə oxuyarkən qarşıma bilmədiyim terminlər çıxır. Bunda bu terminləri izahını mənə kimya termin bot verir. Kimya termin botda bilmədiyim terminləri yazıram və o mənə cavabımı verir. Mənə dərslərimi oxumaqda çox kömək edir. Hazırda botda 1000-ə yaxın termin var. Bəzən elə olur ki, bot bizim terminlərimizi görmür. Bu halda biz istədiyimiz termini müəllimimizə atırıq, o da bota əlavə edir. Kimya müəllimi Vəli Əliyev deyir ki, botdan şagirdlər mütəmadi olaraq istifadə edirlər. Proqram günün 24 saatı ərzində onlayn fəaliyyətdədir. Hazırda botun bazasının genişləndirilməsi üzərində işlər davam etdirilir. Botun indeksləyə bilmədiyi terminlər, yəni onun bazasında olmayan terminlər mütəmadi olaraq mənim tərəfimdən bota əlavə olunur. Ümid edirəm ki, bu bot təkcə mənim şagirdlərim üçün yox, ümumiyyətlə kimyanı öyrənmək istəyən, amma terminlərlə bağlı mütəmadi problemlər yaşayan bütün şagirdlərimizə faydalı olacaq. Kimya termin botu Telegram platformasında yaradılıb. Proqramdan istifadə etmək üçün axtarış bölməsində kimya termin bot açar sözünü yazaraq onu tapa bilərsiniz. Dostlar, siz də müasir texnologiyalardan istifadə etməklə həm vaxta qənaət edə bilərsiniz, həm də öyrənmək istədiyiniz məlumatları daha tez əldə etmiş olarsınız.